Təbii, bu həftə tarixdə bir möhtəşəm hadisə ilə qalacaq. Biz də həmin möhtəşəmliyin detallarını aydınlatmağa çalışmışıq. Dünyanın iki ən yaxın müttəfiqinin əlavə olaraq daha bir müttəfiqlik bəyannaməsi imzalaması ehtiyacı nədən yaranmışdı? Şuşaya gəlməzdən qabaq Erdoğan NATO sammitində Minsk qrupunun iki həmsədr dövlətinin rəhbəri ilə nə danışmışdı? Sonuncu gülən, ürəkdən gülər məsəli Cıdır düzündə özünü necə göstərdi? ...2021-ci ilin 15 iyun günü iki tarixi hadisənin kəsişmə nöqtəsiydi. 1921-ci ildə imzalanmış Qars müqabiləsinin 100 illiyi və 1993-cü ildə baş tutmuş Qurtuluş günü. Bu iki həqiqətən böyük hadisənin il və gün koordinatlarının kəsişməsində yeni tarix yazıldı. Şuşa bəyannaməsi. Bir maraqlı detal da var. 15 iyun Ermənistanın bayraq günüdür. Məhz Ermənistanın bayraq günündə Şuşada Azərbaycan və Türkiyə bayraqlarının birgə dalğalanması hadisənin rəmzi anlamını qat-qat artırır. Biz təkcə Qarabağda özümüzün şanlı tariximizi yazmırıq. Paralel olaraq ermənilərin uydurduğu qurama və şərəfsiz tarixi də ideoloji anlamda belə rəmzi nöqtəvi zərbələrlə təmizləyirik. Bu bir daha təsdiqləyir ki, Qarabağla bağlı bütün addımlar eyni zamanda bir neçə müstəvidə yüz ölçülüb bir biçiləndən sonra atılır. Məsələn, Erdoğanın Şuşaya səfəri keçən il dekabrın 10-unda Bakının Azadlıq Meydanında keçirilən Zəfər Paradı zamanı razılaşdırılmışdı. Amma onun məhz 2021-ci ilin 15 iyununda baş tutması səfərə tamam fərqli ideoloji dolğunluq qazandırdı. Həm 1921-ci ildə imzalanmış Qars müqaviləsi, həm də 1993-cü ilin 15 iyununda baş tutmuş Qurtuluş, Şuşada imzalanan müttəfiqlik bəyannaməsinə gətirib çıxaran tarixi yolun mühüm döngələri hesab oluna bilərlər. Qars müqaviləsi ilk dəfə hüquqi və siyasi müstəvidə hamıya göstərmişdi ki, yeni yaranan dünya düzənində Türkiyə-Azərbaycan dövlətçiliyinin qarantı kimi çıxış eləyir. Erdoğanın bu həftə Şuşada olması məhz 100 il əvvəl əsası qoyulan həmin siyasi xəttin nəticəsidir. Cənab İlham Əliyevin Şuşada və ümumiyyətlə Şuşanın Azərbaycanda olmasının kökləri isə gedib 1993-cü ilin 15 iyununa çıxır. Əgər milli liderin qayıdışı olmasaydı, indi biz nəinki Şuşa, hətta Azərbaycanın haqqında danışa biləcəkdiyimi, bilməyəcəkdiyimi bu böyük bir sualdır. Şuşa görüşünün rəmziyyət mənzərəsində Heydər Əliyevin yeri bununla da məhdudlaşmırdı. Mən əziz qardaşıma bax bu binanı göstərirəm, Şuşa valiliyin binası mənim rəhmərlik atamın dövründə tikilmişdir. Ya onun dövründə tikilmişdir, ya da ki Pənah Ali xan dövründə, İbrahim Xəlil xan dövründə tikilmişdir. Şu anda tabi arkadaki fonda görülən bina aslında Erməni məzaliminin ne yazık ki bu şaheserleri ne hale getirdiğinin bir ifadesi. Ve kardeşim da fon olarak basın toplantısında gayet anlamlı bir yeri seçmiş bu diyor. Bir tarafta valilik binası, öbür tarafta da ne yazık ki Ermenilerin adeta yerile yeksan etmek üzere oldukları bir bina. Belə alındı ki, Şuşa bəyannaməsi Azərbaycan-Türkiyə müttəfiqliyinin həm nəticəsidir, həm də səbəbi. Zaten dünyada Azərbaycanla Türkiyədən daha yaxın müttəfiqlər tapmaq mümkün deyil. Şuşada imzalanan sənəd rəsmən belə adlanır. Azərbaycan Respublikası ilə Türkiyə Respublikası arasında müttəfiqlik münasibətləri haqqında Şuşa bəyannaməsi. Buna qədər 2010-cu ildə Bakıda Azərbaycan Respublikası ilə Türkiyə Respublikası arasında strateji tərəfdaşlıq və qarşılıqlı yardım haqqında müqavilə, ardınca İstanbulda Yüksək Səviyyəli Strateji Əməkdaşlıq Şurasının yaradılmasına dair birgə bəyannamə imzalanmışdı. Həmin sənədlərin nəticəsində iki qardaş ölkənin arasında unikal bir strateji tərəfdaşlıq formatı qurulub. Bizdən başqa dünyanın heç bir müttəfiq ölkələri təhlükəsizlik şuralarının birgə iclaslarını keçirmirlər. Şuşada imzalanan bəyannamə həmin iki sənədin məntiqi davamı olmaqla bu unikal strateji tərəfdaşlığın bölgədə yaranan yeni reallığa
adaptasiyasıydı. Eyni zamanda burada dünyaya ve bölgede marağı olan güclere bir sesleniş, bir mesaj var idi. Maraqlıdır ki, Cənab Erdoğan Şuşaya Brüssel'den NATO sammitinden gelmiş, həmin sammitdə isə bölgədə o cümlədən Qarabağda maraqlı olan güc mərkəzlərinin rəhbərləri ilə də görüşmüşdü. Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Biden ilə görüş əvvəlcədən böyük maraq doğurdu. Təkcə ona görə yox ki, Minsk qrupunun həmsədri olan dövlətin prezidenti 2 ay əvvəl erməni soyqırımı ifadəsini işlətmişdi. Həm də ona görə ki, Türkiyə, ABŞ, Rusiya üçbucağında doğrudan da xeyli suallar yığılıb. Ona görə də gəlin balaca bir haşiyəyə çıxaq, sonra yenidən Şuşaya qayıdacaq. NATO'nun Brüssel samiti bir neçə baxımdan böyük maraq doğururdu. Hər şeydən əvvəl ona görə ki, Amerika Birləşmiş Ştatlarının əvvəlki prezidenti Donald Trump yaxasını qırağa çəkir və NATO'ya pul ayırmaq istəmirdi. Onun NATO'ya yanaşması belə idi ki, pul verin, sizi qoruyaq. Biden isə əksinə göstərdi ki, Amerika qayıdıb, Washington yenidən NATO'nu aktivləşdirməyə və özü də fəal rol oynamağa çalışır. Brüssel görüşünün yekun kommunikesinə görə bu il NATO'ya üzv olan 30 ölkənin ümumi hərbi büdcəsi 4,1% artaraq 1 trilyon 49 milyard dollara çatacaq ki, bunun da 726 milyard dolları Amerikanın payına düşür. Şimali Atlantika Alyansı silahlanır, amma kimə və ya nəyə qarşı? Büdcə ilə yanaşı alyansın qətiyyəti də artıb. İndiyə qədər NATO ölkələri Amerika Birləşmiş Ştatlarının Çinə qarşı yürütdüyü sərt siyasəti bir mənalı dəstəkləməyə hazır değildilər. Brüssel kommunikesində isə Çin rəsmən NATO üçün təhlükəsizliyə sistem xarakterli çağırış elan olundu. Təbii ki, Rusiya da yerində qalıb. Şimal qonşumuzun adı Brüssel samitinin yekun sənədində 63 dəfə hallanır. Üstəlik, dəqiq vaxt göstərilməsə də, Gürcüstanla Ukraynanın alyansa üzvlüyünə də müsbət cavab verilib. Maraqlıdır ki, Financial Times samitlə bağlı manşet yazısında başlığa Çinin NATO üçün hədə olduğu fikrini çıxarsa da, şəkildə Biden ilə görüşmək üçün ayağa qalxmaqda olan Erdoğanı görürük. Erdoğan maskasızdır və ayağa qalxmağa çalışır. Onun ayaq üstə şəkli də var, amma qəzet bilərəkdən verməyib. Qərb mediasının hiləgər ehyam dilindən tərcümə etsək, bu o deməkdir ki, lideri maska taxmayan Türkiyə tam ayağa qalxanda Amerika üçün baş ağrısına çevirilir. Buna görə də Erdoğanı qalxmağa hazırlaşan pozu da verməklə Financial Times həm yazmadığı fikirlərə gizli ehyan vurub, həm də göstərib ki, Avropanı əslində Çindən daha çox maraqlandıran kimdir? Yeri gəlmişkən bu şəkli dərc etməklə qəzet liderə sayğı hissi güclü olan Türkiyə ictimaiyyətinin ciddi narazılığına da səbəb olub. Görüş zamanı Erdoğan Biden'ın əsas istəyinə mənfi cavab verərək bildirib ki, Rusiyadan S-400 Zenit raket kompleksləri almaq niyyəti dəyişməyib. Amerika Birləşmiş Ştatlarından F-35 təyyələri almaq fikri də həmçinin. Macronla görüş öz növbəsində Biden'lə danışıqlardan çox fərqlənməyib. Biz dinci atmosferdə söhbət etdik, heç kim qarşı tərəfdən üzr istəmədi, heç kim də üzrxahlıq tələb etmədi. Qərara gəldik ki, kollektiv məqsədlərə birgə can atmaq üçün normal işi bərpa etmək lazımdır. Beləliklə, Erdoğan Biden'in S-400-lərlə bağlı istəyinə isti-isti yox deyib Şuşaya gəlmişdi. Burada regionda yaradılması nəzərdə tutulan altılı platforma təklifini növbəti dəfə səsləndirdi. Bu altılı platformda bildiyiniz gibi Rusya, Türkiye, Azerbaycan, Ermenistan, Gürcistan ve İran. Ve bu altılı platformla birlikte artık istiyoruz ki bölge suhuletle, barış içerisinde yaşanan bir bölge olsun. Bu adımı atmak için biz kardeşimle beraber her türlü fedakarlığa varız. Sayın Putin aynı şekilde bu tür fedakarlıklara var. Ve bu konuda atılacak adımlarla bölge bir barış bölgesi haline gelmiş olur. Maraqlıdır ki, Erdoğanın ardınca Putin də Cenevrədə Rusiya-Amerika sammiti formatında Biden ilə görüşür və düşünməyə tam əsasımız var ki, həmin görüşdə də Güney Qafqaz, konkret olaraq Qarabağ məsələsi və elə həmin o altılıq formatı da müzakirə ediləcəklər. Biden Cenevrəyə Böyük Yeddili, NATO və ABŞ-Avropa Birliyi sammitlərindən sonra gəlib. Yəni, Putinə bu istiqamətdə yığılmış problemlərlə bağlı deməyə çox söz olacaq. Altılı platformanın geosiyasi mahiyyəti o deməkdir ki, Güney Qafqazı
əhatələyən və burada tarixi maraqları olan üç böyük dövlətin iştirakı ilə regional təhlükəsizlik və əməkdaşlıq sistemi formalaşır. Regiondan uzaqda yerləşən qüvvələr isə kobud desək, bu prosesdə həlledici təsirə malik olunurlar. Bu format regiondan uzaqda yerləşən güc mərkəzlərindən və Ermənistandan başqa əslində hamını qane eləyir. Buna görə Ermənistanın Xarici İşlər Nazirliyi Erdoğanın Şuşaya səfərini təxribat adlandırmışdı. Erməni mediası isə iki gündür yaxa yırtma rejimində işləyirdi. Görünür, son vaxtlar İrəvanın Paris və Vaşinqton ilə siyasi vals oynamaq cəhdləri həm də Erdoğanın təklif etdiyi altılıq formatının baş tutmaması üçündür. Amma Erdoğanın təklifini belə asanlıqla geri çevirmək mümkün olsaydı, o Erdoğan olmazdı axı. Bölgə üzərində etkisi olan herkesi, hakikatleri görməyə, Azərbaycan halkının zaferini kabullenməyə və geleceğe bakmaya davet ediyoruz. Ateşkes anlaşmasının ardından artık bölgede tüm taraflar için yeni işbirliği imkanları doğmuştur. Azerbaycanlı kardeşlerimin bu konudaki engin gönüllülüklerinin yakın şahidiyiz. Sadeleştirsək, bu cümlelerden çıxan nəticə odur ki, Azerbaycan qalib tərəfdir və bunu herkes nəzərə almalıdır. Maraqlıdır, Cənab Erdoğan əsas mövzularından biri anti-Rusiya ritorikası olan NATO sammitindən gəlib, Şuşada Rusiya-Türkiyə əməkdaşlığının üzərində qurulacaq altılıq formatı təklifini səsləndirir. Bu, onu göstərir ki, hazırda Türkiyə və Azərbaycan diplomatiyaları kifayət qədər müstəqil manevrlər eləyə bilirlər. Amma sırf iki tərəfli prizmadan baxanda da Şuşa bəyannaməsi 100 il əvvəlki Qars müqabiləsinin bir növ məntiqi davamı olmaqla regionun yeni təhlükəsizlik sisteminin vacib nüvəsinin formalaşmasını ortaya qoyur. Bu səfərin tarixi əhəmiyyəti var. Çünki bugün imzalanmış birgə bəyannamə, müttəfiqlik haqqında bəyannamə əlaqələrimizi, ilişkilərimizi ən yüksək zirvəyə qaldırır. Bəyannamənin adı müttəfiqlik haqqında bəyannamədir və bu ad özü-özlüyündə hər şeyi göstərir, hər şeyi deyir. Biz bugün yeni, keyfiyyətcə yeni əlaqələr qurmuşuq və bu bəyannamədə göstərilən bütün müddəalar bizim gələcək işbirliyimizin təminatçısıdır. Bəyannamə onu göstərir ki, Güney Qafqazın regional təhlükəsizliyi sisteminə qəti və birmənalı şəkildə yeni iştirakçı Türkiyə daxil olur. Bundan sonra heç bir regional format Türkiyənin iştirakı olmadan nəzərdən keçirilə bilməz. Bu, Azərbaycanı gələcəkdə Qarabağ mövzusunda hər hansı manipulyativ təzyiqlərdən sığortalayan mühüm bir amildir. Söhbət o cümlədən də bəzi güc mərkəzlərinin israrla aktual saxlamağa çalışdıqları Qarabağın olmayan və olmayacaq statusu məsələsindən gedir. Şuşada Türkiyə konsulluğunun açılmasına da eyni məntiqlə yanaşmaq lazımdır. Adına konsulluq da demək olar, amma siyasi mahiyyəticə bu Qarabağın düz ürəyində Türkiyənin qeyri-hərbi bazasının yaradılacağı deməkdir. Hərçənd eyni zamanda müttəfiqliyin hərbi məzmunu da genişləndirilir. Müdafiə sənayi sahəsində və qarşılıqlı hərbi yardım məsələləri bu bəyanamədə öz əksini tapır. Bu, tarixi nailiyyətdir. Biz bir daha göstəririk ki, bundan sonra da hər zaman bir yerdə olacağıq. Bundan sonra da bir-birimizin təhlükəsizliyini təmin edəcəyik. Necə ki, bugünə qədər Türkiyə və Azərbaycan bütün məsələlərdə bir yerdədir. Bundan sonra da bu belə olacaq. Bu savunma sənayindəki ilişkilərimiz bundan sonra çox daha farklı bir şəkildə gelişəcəkdir. Bu farklı gelişmeyle birlikte de sürekli olarak bir pazar değil, aynı zamanda Azerbaycan bu işlerde bir üretim merkezi olma imkanını da yakalayacaktır. Bizim gücümüz Azerbaycan'ın gücü, Azerbaycan'ın gücü de bizim gücümüzdür. Beləliklə, Azərbaycan azad etdiyi torpaqlarımızın təhlükəsizliyini çox diplomatik bir formada qardaş Türkiyənin zəmanəti ilə sığortalayır. Eyni zamanda bunu regional işbirliyi formatının çərçivəsinə salmaqla ikinci vacib məsələni də həll etmiş olur.
İkinci önemli mesele, önemli meselelerin arasında nəqliyyat ulaştırma meselesidir ve beyannamede Zengezur koridorunun, Zengezur dəhlizinin açılması ile bağlı çok açık ifadeler öz əksini tapmıştır. Bu da ikinci Qarabağ savaşından sonra yaranmış yeni geosiyasi vəziyyətin nəticəsidir. Bugün biz Türkiye'ni ve Azerbaycan'ı demir yoluyla, avtomobil yoluyla birleştirecek Zengezur dəhlizi hakkında neyin ki danışırıq, biz əməli praktiki işlerle bu dəhlizi, bu koridoru yaradırıq. Ve müttefiklik hakkında imzalanmış birgə bəyanamədə bu məsələnin əks olunması büyük məna daşıyır. Azerbaycan'ın Güney Zengezur Koridoru projesini çok önemli görüyor ve onu da destekliyoruz. Bu projenin hayata geçirilmesiyle doğudan batıya herkesin istifade edebileceği yeni bir ortak koridor açılacaktır. Bu çok büyük önem arz ediyor. Talihin işine bak ki, eyni günde hatta eyni saatlerde Zengezur Ermenistan'ın da siyasi gündeminde esas mövzuydu. Çünkü bu haftanın sonunda orada keçiriləcək parlament seçkisinin taleyi baxımından ermənilərin sünik dedikleri Zengezur bölgəsinin böyük əhəmiyyəti var. Əvvəlki hakimiyyətin, yəni Qarabağ klanının ənənəvi olarak həmin bölgədə çox güclü dayaqları vardı. Həm də bu səbəbdən indiyə qədər Paşinyanın Zengezura gedən yolları sözün həm birbaşa, həm də məcazi mənalarında bağlıydı. Paşinyan Zengezura xeyli snayperin müşahidi ilə getmişdi. Onun bütün görüşlərində, ətraf binaların damlarında növbə çəkən snayperlər gözə dəyirdilər. Yerli müşahidəçilər bunu Paşinyana seçki öncəsi suiqəst ehtimalının yüksək olması ilə izah edirdilər. Söhbət ondan gedir ki, əgər Kaçaryanın Paşinyanla heç bir halda bacarmayacağı qətiləşərsə, hətta ikincisinin fiziki olaraq aradan götürülməsi ssenarisi də işə düşə bilər. Paşinyanın Zengezur'daki görüşlerde çıxışı belə bir tezisin üzerinde qurulmuşdu ki, onlar, yəni əvvəlki hakimiyyət, Zengezuru Ermənistandan ayırıb qarşı-qarşıya qoymaq istəyirlər. Faktik olarak seçki kampaniyasının əsas regional düyün nöqtəsi Zengezura düşür. Amma Paşinyanın oradaki görüşlerinin gözlənildiyindən daha izdihamlı keçməsi o demək idi ki, bu region Qarabağ klanının əlindən çıxır. Belə bir vəziyyətdə Robert Sedrakovic Qarabağdakı Rus sülh məramularının müddətsiz qalması təklifini irəli sürməklə son əsas kartını da açdı. Amma bunun ona nə qədər xal qazandırdığını demək çətindir. 3 gündən sonra seçki kampaniyası bitəcək və sükut başlayacaq. Əgər ortaya kinder sürprizlər çıxmasa, bugünə qədərki vəziyyətə əsasən Paşinyan hamıdan şanslı görünür. Amma bütün bu gedişatda artıq real vətəndaş qarşı durmalarının əlamətləri sezilməkdədir. Tamamilə mümkündür ki, Ermənistan hakimiyyətinin müəyyənləşməsi seçki ilə bitməsin. Əksinə, hər şey məhz seçkidən sonra başlasın. Maraqlıdır ki, Ermənistandakı siyasi qüvvələr artıq seçkiyə yox, seçkidən sonra baş verəcək hadisələrə fokuslanmağa başlayıblar. Ayın 20-si seçki olacaq, 21-i, 22-si, 23-ü və 24-ü isə həm Paşinyan, həm də Kaçaryan eyni yerdə, eyni vaxtda mitinglər təyin ediblər. Bəzi ekspertlər həmin aksiyalar zamanı toqquşmalar və təxribatların ola biləcəyini düşünürlər. Belə çıxır ki, siyasi gərginliyin azaldılması üçün keçirilən seçki, əksinə onun biraz da artması ilə nəticələnə bilər. Biz isə hələ ki bu prosesləri izləməli, təhlil etməli və daha güclü olmaq üçün nəticələr çıxarmalıyıq. Sonuncu gülən ürəkdən gülər, sonuncu oynayan da, o cümlədən də cıdır düzündə. Qarşıda hələ çox gülüb oynayacağımız günlər var, sadəcə möhkəm olmaq lazımdır, möhkəm olun.